Sumqayıtda da Qaflanov meydandadır. Klergot pərdə Everettdən yuxarıda gəldi. Qaflanov oynamalıdır bu tərs uyğunlaşmanı və fade away dəqiq alınır. Çox çətin bir atış. Osman Quliyev topu içəriyə atdı. Elijah Hutchins Everett yaxşı fırlanmışdı. Stepsin kənarından döndü. Qaflanov 3 xallıq. Top səbətdən keçir Hüseyn Qaflanovdan. Bax, məşqçinin göz tayfəsinə qarşı bu taktikadan bir çox oyunda istifadə edib. Hüseyn Qaflanov gözəl blok. Hücum faulu gözləyirdi. Amma oynamaq lazım olduğunu deyir Hüseyn Qaflanov. Bravo. İkinci blok. Redik onu müdafiə edir. Hüseyn Qaflanov önü boşaldı. Üç xallıq və top səbətdən keçir. Hüseyn Qaflanov. Klergot. Kalakon. Qaflanov. Vacib bir üçlüydü. Hüseyn Qaflanov. Wow! Nələr baş verir nələr. Qaflanov oyundadır bu arada. Klergot. Qaflanov üç xallıq. Alındı Hüseyn. Zarquşanov. Alınmadı. Bu üçüncü qaçan üçlüydü Hüseyn Qaflanov. Əla ötürmə. Qaflanov. Hüseyn Qaflanov. Bravo. Klergot, Qaflanov. Orta məsafə bu zərət edə bilmir. 4 foul. Əsirova blok Hüseyn Qaflanovdan. Gəlin Qarayevin statistik. CC Kalakon, Hüseyn Qaflanov. Dəqiq alınır orta məsafə, uzaq iki. Hal-hazırki hesab bizə yerlənəcəyi xatırladır. Blok Hüseyn Qaflanov. Qaflanov reboundu götürdü, sürətli oynayır. Sumqayıt klubunda oynamaq istəyir. Bax, budur Sumqayıt basketbolçularını məhv edən vəziyyət. Qaflanovdan gözəl blok, amma daha sonra izləmə basket. Hara gedirsən? 2 nəfər oyunçunun üstünə getdi, qaranlığa. Qaflanov boşdur, 3 xallıq atış. Hüseyn Qaflanov, çox önəmli bir üçlük. Butler, Cockfield içəriyə girdi, ötürmə geriyə doğru perimetrdə Ramazan Qarayeva blok Hüseyn Qaflanovdan. Elijah Hutchins Everettə, Cockfield, Langdon Hutton. 3 nəfər onu mühasirəyə almışdı indi. Hüseyn Qaflanovla bir üçlük atır, gülür. Yerə yıxılır, zədəli olduğunu deyir. Zədəli əgər bu doğrudan da performans göstərdisə bravo, yalnız bravo. Quliyev gözəl kat Hüseyn Qaflanovdan. 2 üstə gələk bir. Hüseyn Qaflan oynayır. Və indi xallarının sayını 5-ə çatdıra bilər Qaflanov. Belə də olur. 5. Oğuzxan Quliyev yardım müdafiəsi də gəlmişdi. Michael Wright'dan Hüseyn Qaflanov. Bax belə, bax belə. Bravo, bravo Hüseyn Qaflanov. Hook atışı yaxşı alındı. Reqlamenti qüvvədədir. 4 əcnəbi, bir yerli basketbolçu. Sumqayıtın yerli oyunçusu Hüseyn Qaflanovdur. Sol küncdən Kobe Montgomery alınmadı üçlük. Hüseyn Qaflanov 2 metr 10 santimetr boyu var bu basketbolçunun. Reboundu çəkdi. İndi CJ Jones birə-bir oynamaq niyyətindədir. Bir qədər geriyə addım atıb ötürməsini etdi daha sonra və bu ikili oyun alınır Elijah Hutchins. Jamal Brantley yenə eyni fraqmentin tək Qaflanov bomboşdur çıxanlıq. Top səbətdən keçir Hüseyn Qaflanov. Əsgərli pas arası ola bilərdi. Və Sumqayıtlılar öz istəklərinə çatdılar. CJ Jones dankla hücumu. Qaflanov önü boşdur, çıxanlıq atır Qaflanov və tərtəmiz üçlük sağ dirsəkdən. Bedum atış alınmadı Qaflanov. Yuxarıda topu qəbul edib perimetrdən oyun qurmağa çalışır. Klergot, CJ Jones dayandı. Hüseyn Qaflanov. Keon Klergot önünü çox yaxşı boşaltdı Keon Klergot. Olmalıdır amma artıq 16-cı turdan etibarən B qrupunda parketə fikir versəniz 4 üstə gələk 1 sistemini görə bilərsiniz. Və qazandıraraq çox rahat, çox rahat zona müdafiəsini yarmışdı ortaya girərək.